İşsizlikten gençler kentleri terk edirlər. Gençlerimizin bir yere toplamaq, fikir mübadiləsi aparmaq, layihələr hazırlamaq üçün bir məkanı belə yoxdur. Hər il yüksək bal toplayan müxtəlif ali məktəblere daxil olan xeyli sayda Oğuz gəncləri görüşlərimdə dəfələrlə bu məsələni qaldırırlar. Göründüyü kimi qaldırdığımız məsələlər həllini gözləyir. Əlaqədar təşkilatlardan bu məsələlərə diqqət yetirməyi xahiş edirəm.